Hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa video sonadək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 2 sot torpaq sahəsində inşa olunub, 3 otaqdan ibarətdir. Yerdən kürsülü və qoşadaşdır. Qazı, suyu, işığı daimidir. Evdə də əvvəl yaşayış olduğu üçün hər bir şəraiti var. Həyətə bir maşın rahatlıqla daxil olur. İstilik sistemi kombidir. Tam gir yaşa evdir. Yerləşmə yeri Məşdağa Buzovna yoludur. Mərkəzi yola çox yaxın məsafədə yerləşir. Sənədi torpağın çıxarışıdır. Evə də çıxarış almaq olar. Bu da kombisi. Sağ tərəfdən də zirzəmisinə keçid var. Ətrafı da tam yaşayışdır. Bura evin dəhlizi. Dəhlizdən otaqlara paylanılır. Solda mətbəx yerləşir. Mətbəx mebeli də quraşdırılıb. Pəncərəsi həyətə baxır. Vitraj pəncərədir. Satış zamanında mətbəx mebeli evdə qalacaq. Solda hamam və sanitar qovşaq ikisi birlikdə. Bir otaq. İkinci yataq otağı və qonaq otağı 4-ün 6-ya inşa olunub. Evin yerləşmə yeri Məşdağa Buzovna yoludur, Məşdağa qəsəbəsidir. Sənəd torpağın çıxarışıdır, tam gir yaşa evdir. Qiyməti 78.000 manat. Qiyməti yenidən qeyd edim, 78.000 manat. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.